Salam, kanalıma hoş geldiniz. Bugün sizlere ev şəraitinde çok asan hazırlanan apelsin limon soku resepti vereceğim. 2 apelsin, 2 limon yuyup kuruluyoruz. Apelsinin her iki tarafını kesip götürürük. Apelsini kub-kub şekilde doğrayırıq. Eğer meyvenin içerisinde tum varsa onu temizleyirik. Doğradığımız meyveni derin bir qaba tökürük. Limonun da her iki tarafını kesip götürürük. Onu da eyni qaydada kub-kub şəkildə doğruyuruq. Doğradığımız limonu apelsinin üzərinə əlavə edirik. Qalan limon və apelsini də kub-kub şəkildə doğrayıb meyvənin üzərinə əlavə edirik. Doğradığımız meyveleri karıştırıp salafan kloka yığırıq. Kloku bərk bağlayıp buzlukta bir gün saxlayırıq. Meyveni buzluktan çıxardıb buzunun açılmasını gözləyirik. Buzu açılmış meyveleri blendera tökürük. Meyvelerin üzerine pisok töküb blenderda tam püre halına gelene kadar əzirik. 2 apelsin, 2 limon için 1 stəkan pisok götürülür. Meyveleri tam əzib püre halına getiririk. Əzdiyimiz meyveleri dərin bir qaba tökürük. Üzərinə qaynadılıb soyudulmuş 3 litr su əlavə edib qarışdırırıq. 4-5 dəqiqə yaxşı qarışdırırıq. Sonra süzgəcə töküb süzürük. Hazırladığınız gün içsəniz biraz acılıq hiss edəcəksiniz. Amma səhərə qalanda o acılıq tam gedir. Heç bir acılıq hiss olunmur. Hazır olan sokumuzu servis qabına süzürük. Sonda heç bir qatqısı olmayan ləzzətli sok əldə edirik. Videonu bəyəndinizsə kanalıma abunə olub, videolarımı bəyənib yorum yazmağı unutmayın.